Bu gün baş nazir postuna təyin edilən Novruz Məmmədov fərqli unikallığı ilə tanınır. O Vaqif Mustafayevin fransız filmində də aktyor kimi yer alıb. 1995-ci ildə istehsal olunmuş filmdə Novruz Məmmədov məsləhətçi obrazını yaradıb. Avropadan qayıdandan sonra öz milli adət-ənənələrimizə yuxarıdan aşağı baxan, həmvətənlərimiz haqqında olan filmin baş qəhrəmanı Əli Baba Azərbaycanlı olduğunu danır və fransızca danışmağa başlayır. Özünü fransız hesab edir. Novruz Məmmədov isə filmdə fransız sevgilisi ilə yaşayan Əli Babaya Eyfel qülləsinin maketini hədiyyə edir. Bir neçə dəqiqəlik rolda Novruz Məmmədov filmin baş qəhrəmanı ilə görüşüb ona hədiyyəsini təqdim edərək fransız dilində bir neçə kəlmə də deyir. Bonjour madame, vous allez bien? Elle est comment ça? Madame, vous allez bien? Comment allez-vous? C'est rare quand même, je suis très content de constater que l'Azerbaïdjan est devenu... C'est rare, c'est très rare. Au nom du gouvernement français, j'ai le plaisir de vous inviter au pays de Gaulle. Le peuple français me réserve un accueil chaleureux. Merci bien, je suis prêt à toucher. Merci bien, je suis prêt à toucher. Merci bien, je suis prêt à toucher.